Suraxanıda qəribə oğurluq hadisəsi baş verib. Belə ki, stomatoloji kabinetdən 9 ədəd qızıl diş və 7500 manat dəyərində tibbi avadanlıq notebook oğurlanıb. Hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş 38 yaşlı Firidun Babayev saxlanılıb. Ondan narkotik vasitə də götürülüb. Zərər çəkən digər şəxslər varsa, bu barədə polis orqanlarına müraciət edə bilər.